Azərbaycanın xalq şairi Ramiz Rövşən poeziya həvəskarları ilə növbəti görüş keçirib. Görüşdən məmnun qalan şair ədəbiyyat və poeziya ilə bağlı öz fikirlərini oxucularla bölüşmüşdür. Görüşün əsas mövzusu ədəbiyyat və poeziyaya maraq salan gənclər olmuşdur. Azərbaycan Respublikası Gənclər Təşkilatları Milli Şurasının və Dünya Gənclik Yazarlar Birliyinin birgə təşkilatçılığı ilə bir silsilə görüşlərə start vermiş olduq. Bu görüşlər Azərbaycanın xalq şairi Ramiz Rövşənlə başladı və özünüz də şahidlik etdiyiniz kimi gənclərin ədəbiyyata, poeziyaya sevgisi tükənməzdir və Ramiz müəllimin şəxsində bugün onu bir daha şahid olduq. Çox rəngarəng bir görüş oldu, maraqlı sual-cavablarla. Ramiz müəllimin mülahizələrindən, ədəbiyyat haqqında, həyat haqqında, Azərbaycanın qazanmış olduğu böyük qələbə haqqında fikirləri gənclərdə böyük maraq oyatdı, öz şeirlərini səsləndirdi. Mənə də gəlir ki, bu cür görüşlərin təşkilatçılığı, təşkili gənclər üçün, ümumiyyətlə cəmiyyətimiz üçün çox vacibdir və biz düşünürük ki, bu cür görüşləri ədəbiyyat insanlarıyla, mədəniyyət insanlarıyla gənclərin görüşlərini mütəmadi şəkildə təşkil edək və inanırıq ki, bu görüşlər cəmiyyətimizə fayda verəcək. Yaşar bir gün Nurtaylı 70-ci ildə mənim 23 yaşım var. Deməli, ən çox tənqid olunan mən olmuşum. 18 şehrin çıxdı, 18 şehrin üstündə də nələr demədilər. Biz bugün gənclər təşkilatlarımızla birlikdə Ramiz Rövşənlə, Azərbaycan xalq şairi ilə görüşümüz baş tutdu. Onu qeyd edeyim ki, təmsil etdiyim Gənclər Təşkilatları Milli Şurası üzv təşkilatlarla birlikdə müxtəlif istiqamətlərdə gənclərin və gənclər təşkilatlarının inkişaf etdirilməsi üçün addımlar atır, layihə və proqramlar həyata keçirir və biz çalışırıq ki, bu istiqamətlərdən biri də gənclərin yaradıcılıq sahəsi olsun. Bu səbəbdən də üzv təşkilatımız olan Dünya Gənc Türk Yazarlar İctimai Birliyi ilə birlikdə Azərbaycan xalq şairləri ilə yazıçılarından gənclərin, gənclər təşkilatlarının nümayəndələrinin görüşlərinin keçirilməsini planlaşdırırıq. İlk görüşümüz Ramiz müəllimlə baş tutdu. Çox maraqlı keçdi. Müsbət təəssüratlarla həm mən, həm də digər gənclər ayrıldılar bu görüşdən. Ümid edirəm ki, digər görüşlərimiz də belə maraqlı keçəcək və gənclərimiz öz xalq şairlərlə mütəmadi olaraq görüşlərdə iştirak edərək onları maraqlandıran sualları verəcəklər və təşrifləri dilə gətirəcəklər. Odur gedən hər yola, ondan gəlir hər qala, əz başını, tapdala, müsəlmandır, müsəlman, dinən kimi vur qapaz, neyləsən də azdır, az. Biz də həm gənc şairlər olaraq, həm Ramiz Rövşənin oxucuları olaraq bu görüşdə iştirak etdik. Şeirlərinə qulaq astıq, həm söhbət olduq. Ramiz Rövşən nəinki bizim dövrümüzün ümumi dünya ədəbiyyatının ən böyük ustalarından biridir. Mən deyərdim ki, son 70 ildə başımıza gələn ən gözəl şeylərdən biridir Ramiz Rövşən. Nə yaxşı ki, elə bir ustadımız var, elə bir şairimiz var. Belə bir xasiyyətim var. Mən hansı atölyədə şeir deyirəmsə, danışıramsa, o atölyədən bir adam seçirəm, bir cüt göz. Və o bir cüt gözə danışıram. Mənim xüsusiyyətim budur. Çünki başqa yolu yoxdur bunun. Mən burada o bir cüz gözü seçməkdə çox çətinlik çəkdim. Çünki hamısı ağıllı, gözəl və səni sevən və səni eşitmək istəyən adamlar idi. Onlar gözlərini həm görürdər, həm eşitirdər, hamısı var idi. Mən cavanlarımızla görüşlərin zövq alıram həmişə. Və bugünkü dedim əvvəldən, belə bir gözəl gündə, mən dedim, bax belə bir qələbə günündə, bu qələbənin evlatlarıdır bunlar hamısı. Bunlar mənə belə biləm ki, bizdən daha xoşbaxtır. Çünki kim nə deyir, desin, biz ərada sizə dedim, biz 3 il bundan qabaqcı adamlar deyirik artıq. 3 yaşımız var. Ona görə mən sizi təşəkkür etməmizdən. Gözəl bir gün oldu. Mən burada gəzdim buranı. Nə gözəl burada, nə gözəl təşkilatlanıqlar, nə gözəl işlərə. Mən xəbərim yox idi, yəni beləncənə. Mən hərdən heyfsənim ki, Komsomol heyf, Komsomol qələt edir. Komsomolun heç yuxusuna girməzdir. Mən çox gözəl uşaqları gördüm, çox gözəl. Bunu belə davam eləmək lazımdır. Mən cavanlarımıza çox ümidliyəm və onlara dedim, birinci şərt peşəkarlıqdır. Mən bunu demişəm, bir daha deyirəm.
bütün sahelerde, təhsildə, səhiyyədə, hamısında Azərbaycanda peşəkarlıq, Azərbaycan ordusunun peşəkarlığı səviyyəsində olanda biz bütün dünya nümunə olacaq. O günü görəcəyik. Bütün sualları özünə məxsus şəkildə cavablandıran Ramiz Rövşən görüşün sonunda oxucularına yeni sevgi şeirlərini oxuyaraq onların zövqünü oxşamışdır.